Koronavirus pandemiyası dünyanın cengini almaqda davam edir. COVID-19 infeksiyasının Azərbaycan ərazisində yarada biləcəyi təhlükənin qarşısını almaq məqsədi ilə Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası və Real TV Evdə Qal Cəmiyyəti Qoru adlı ictimai monitoring və məlumatlandırma aksiyasını davam edir. Kampaniya çərçivəsində qeyri-hökumət təşkilatlarının üzvləri paytaxtın Nərimanov rayonunda vətəndaşlarla Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələrinə və elan edilən xüsusi karantin rejiminin tələblərinə riayət etməyi etdilər. Siz hal-hazırda bazarın daxilindəsiz, dayanmısınız, aranızda məsafə çox azdır, ünsiyyətdəsiz. Niyə sizin maskanız yoxdur, əlcəkləriniz yoxdur? Deyə bilərsiniz mi? Sizin xəbəriniz var, yəni Nazirlər Kabinetinin yanında qərargahın qərarı ilə bağlı? Yox. Xəbəriniz yoxdur. Yəni xüsusi karantin rejimi tətbiq olunur. Baxın, bu maskanı sizə veririk, götürün. Bu hissələrindən tutursunuz. Heç vaxt maskanın bu hissələrinə, səthinə əl vurmaq olmaz. Əvvəlcə bir qulağınıza, sonra digər qulağınıza keçirdirsiniz, paylayırsınız. Maska sizin burnunuzun qarşısını, ağız hissəni tam şəkildə tutmalıdır. Küçədə maskasız, əlcəksiz, məsələn, gəzirsiniz. Anam, maska aptekələrdə tapılmadı, ona görə ala bilmirik. Siz nə vaxt yaxınlaşmışsınız? Yəni, hansı zaman ərzində? Son keçən hafta. Hansısa bir işdən ötürü gelirsiniz. Bəs siz nəcə maska, əlcək bunları istifadə edirsiniz? Maskalarda var. Aptekələrdə səhər tezdən yaxınlaşırsınız. Tezdən də yaxınlaşmışıq, albette də yaxınlaşmışıq. Təbii müvəqqətidir. Yəni ki, bir yaxınlarda olacaq maskada. Bolluğu olacaq, amma indi vermirlər. Haradasa bir iki saat ərzində əhali ilə görüşlərimizin nəticəsi ona deyə bilərəm ki, İnsanların əksəriyyəti məlumatlıdır, ancaq əhsuslar olsun ki, onlar maska, əlcək geyinmək o qədər də maraqlı deyirlər. Yəni bilirlər, ancaq nə maska, nə əlcəkdən istifadə etmək istəmirlər. Digər tərəfdən maska ilə bağlı suallarımız olanda onlar aptekələrdə qıtlığın olduğunu qeydə aldılar. Ancaq buna rəğmən bizim vəzifəmiz, biz nə edirik, insanlara koronavirusla bağlı məlumatları çatdırdıq, özlərini necə qorumalıdırlar, ailələrini necə qorumalıdırlar və evdə qal aksiyasına necə dəstək olmalıdır. Məlumdur ki, bir nəfər insan evdə qalsa, yüzlərlə insanı qorumuş olar. Qeyd edək ki, apardığımız monitoring işlərini vətəndaşlarımız yüksək qiymətləndirdi. Xatırladaq ki, mart ayının 24-dündən ölkədə xüsusi karantin rejimi gücləndirilib. Hər kəsdən xüsusi karantin rejiminin tələb və tövsiyələrinə əməl etmələri tövsiyə olunur.